Sabahınız xeyir olsun. Kanal 13 efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videolarımızın daha çox insana çatması üçün paylaşın. Bugün Prezident İlham Əliyev 28 May stansiyası ətrafında sakinlərlə görüşüb onların problemlərini dinləyib. Prezident sakinlərin problemlərinin həlli ilə bağlı köməkçilərinə tapşırıq da verib. Sakinlərin problemləri yerindəcə qeydə alınıb. Bəzi vətəndaşlar əllərinə düşən fürsətdən istifadə edib Prezidentlə şəkildə çəkdiriblər. Müsavat Partiyasının başqanı Arif Acılı bugün mətbuat konferansı keçirib. Konferansda o neçə gündür ki, gündəmdən düşməyən mühacir alverində Müsavat AKM-in adının hallanmasına toxunub. O, Müsavat Partiyasına qarşı səsləndirilən ittihamların əsasız olduğunu deyib. İttihamlar təsdiqini tapmazsa, bununla bağlı aidiyyətə orqanlara müraciət edəcəyini, partiyanın adını ləkələmək istəyənlərin cəzalandırılacağını deyib. Bugün Müsavat Partiyasının başqanı Arif Acılı partiya qərargahında mətbuat konferansı keçirib. O, bir neçə ildir ki, Müsavat Partiyasına qarşı ittihamlar irəli sürüldüyünü, bütün bunları nəzərə alaraq tədbir görməyə çalışdıqlarını deyib. Arif Acılı deyib ki, bununla bağlı partiyada mexanizm var, sənədlər araşdırılır. Mexanizm sonradan daha da çətinləşdirilib. Əgər müsavatçı miqrasiya xidmətinə getdikdən sonra araş istəyirsə, verilmir. Partiya sədri bildirib ki, irəli sürülən ittihamlar araşdırılacaq. Vurğulayıb ki, neçə ildir ki, partiyada siyasi mühacirlərə arayışın verilməsi sərtləşdirilib. Partiyada bu məsələlərlə bağlı komissiya yaradılıb, bütün ittihamlar araşdırılacaq. Əgər hansısa partiya üzvünün qanunsuz əməlləri aşkarlanacaqsa, cəzalandırılacaq. İttihamlar doğru olmazsa, bununla bağlı aidiyyətə orqanlara müraciət ediləcək. Baş nazir postunda 14 ay qərar tuta bilməyən həmkarım demişkən, Fransuzka sabiq baş nazir Novruz Məmmədova aid olduğu yerdə vəzifə verildi. Novruz Məmmədov Azərbaycan Dillər Universitetinə prorektor təyin edildi. Bu barədə məlumatı təhsil eksperti Etibar Əliyev yayıb. Xeyir olsun. Almaniyada fəaliyyət göstərən Legat İnteqrasiya Mərkəzinin rəhbəri Əlövsət Əliyev barəsində həbs qəti imkan tədbiri seçilib. Bu barədə məlumatı Əlövsət Əliyevin oğlu Türkiyə Rüstəmxanlı yayıb. Almaniyada fəaliyyət göstərən Legat İnteqrasiya Mərkəzinin rəhbəri Əlövsət Əliyev barəsində həbs qəti imkan tədbiri seçilib. Bu barədə Əlövsət Əliyevin oğlu Türkiyə Rüstəmxanlı məlumatı yayıb. O qeyd edib ki, atasının hüquqlarını iki vəkil müdafiə edir. Onlardan biri dövlət tərəfindən tutulmuş vəkil, digəri isə Əlövsət Əliyevin hüquqşünas tanışı Eriş Altanmerdir. Türkiyə Rüstəmxanlının sözlərinə görə vəkillə ilk görüşdə saxlama məntəqəsində olan Əlövsət Əliyev qanuna zidd əməl törətmədiyini deyib. Türkiyə Rüstəmxanlı deyir ki, atası çərşənbə günü Berlinə gələrkən saxlanılıb. Onun saxlanma səbəbi və ona qarşı ittihamlar barədə məlumatları yoxdur. Hazırda onun barəsində həbs qəti imkan tədbiri seçilib, amma irəli sürülən ittiham aktı ilə tanış deyirlər. Prokurorluq ittiham aktını yaymayıb. Bütün araşdırmalara ittiham aktı ilə tanış olduqdan sonra başlanılacaq deyə Türkiyə Rüstəmxanlı bildirib. ABŞ-ın və Avropa Birliyinin İrana qarşı tətbiq etdiyi sayı və miqyası fasiləsiz artan sanksiyalar nəticəsində cənub qonşumuzun iqtisadiyyatı çox ağır vəziyyətə düşüb. Rəsmi Tehran ölkədə maliyyə, sosial və iqtisadi böhranın dərinləşməsinin qarşısını almaq çərçivəsində gerçəkləşdirdiyi tədbirlər sırasında noyabrın 15-də gecə saatlarında benzinin satış qiymətini artırıb. Bu da ölkə miqyasında aksiyalara səbəb olub. Artıq 5 gündür davam edən aksiyalarda mindən çox saxlanılan var. 3 nəfərin isə öldürüldüyü deyilir. İran ölkə üzrə internetin verilməsini də dayandırıb. İranın Tehran şəhərindəki aksiyalar zamanı 3 əsayiş keşikçisi öldürülüb. Bu barədə RİA Novosti məlumat yayıb. İddiyəyə görə onları ixşaşçılar mühasirəyə alaraq soyuq silahla öldürüblər. Yerli agentliklər hadisənin nə zaman baş verdiyini dəqiqləşdirməyə çalışırlar. Ancaq ölənlərdən birinin əsayiş bərpasına yönəldirilən İslam İnqilabı Keşikçilər Korpusunun, ikisi isə Bəsic Səfərbərlik Qüvvələr əməkdaşı olduğu deyilir. Xatırladaq ki, İran hökumətinin sözçüsü Əli Rabeyi ölkədə benzinin qiymətinin artmasına görə başlanan etirazlarda bir neçə hüquq mühafizə orqanı əməkdaşının öldürüldüyünü deyib.
Son bir neçə gündə alovlanan aksiyalar zamanı itirazçılar bank bölmələrinə ziyan vurub, yanacaq doldurma məntəqələrini, mağazaları yandırıblar. Ölkədə baş verən ixtişaşlar nəticəsində minə yaxın insan saxlanılıb. Hökumətin qərarına görə dövlətin verdiyi benzin kartının sahibi olan ölkə vətəndaşı ayda 60 litr benzini bundan belə 7500 İran realından yox, 15000 realdan alacaq. Eyni zamanda benzinin aylıq satış limiti də qüvvəyə minib. Adam başına ay ərzində 60 litrdən artıq benzinin litri 15000 realdan satıla bilməz. Limiti aşarsa 60 litrdən artıq olan hər litrə görə 30000 real ödəməlidir. Yəni, faktiki olaraq ölkədə benzinin satış qiyməti 3 dəfə bahalaşıb. Şimal-qərb qonşumuz olan Gürcüstanda 2020-ci ildə proporsional seçki sisteminə keçidlə bağlı konstitusiyaya düzəlişi parlamentin səs verməsindən keçmədiyi üçün paytaxt Tiflisdə etirazlar davam edir. Müxalif Vahid Milli Birlik Hərəkət Partiyasının parlamentdəki fraksiyasının rəhbəri Roman Qotsiridze aksiyacılara qoşulub. Bugün o, parlamentin iclas salının qapısını qıfıllayıb. Gürcüstan parlamentinin plenar iclasının keçiriləcəyi zalın qapısı qıfıllanıb. Qıfılı qapıya müxalif Vahid Milli Birlik Hərəkatı Partiyasının parlamentdəki fraksiyasının rəhbəri Roman Qatsiridze bağlayıb. Deputat bildirib ki, bu yolla təmsil etdiyi partiya parlamentin fəaliyyətinə siyasi boykot elan edir. Onun sözlərinə görə, Vahid Milli Birlik Hərəkat Partiyası proporsional sistem üzrə növbədən kənar parlament seçkilərinin keçirilməsi və hökumətin istifası ilə bağlı tələbləri qüvvədə qalır. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmə ümidi ilə hələlik.